Axşamınız xeyirli olsun, əziz və sadiq tamaşaçılarımız. Yenidən hər birinizi xoş gördük. Bu həftə də aktual və olduqca maraqlı mövzulara toxunmuşuq. Əməkdaşlarımız geniş araşdırmalar ediblər. Odur ki, yaxın əyləşim başlayır. Bu həftə Tehranda Azərbaycan, Türkiyə, Rusiya, İran və Ermənistan iştirakı ilə 3+2 formatında görüş keçirildi. Bu görüş əslində 3+3 formatında planlaşdırılsa da Gürcüstan ondan yenə imtina etdi. Hansı ki, söz gedən ölkə 2021-ci ildə eyni formatda nəzərdə tutulan Moskva görüşündə də iştirak etməyib. Bu da Rusiya ilə Gürcüstan arasında öz həllini tapmayan bəzi ciddi məsələlərin mövcudluğundan irəli gəlir. 3+3 formatının yaradılmasının təşəbbüskarı isə Azərbaycandır. Məqsəd ondan ibarətdir ki, post-müharibə dövründə həllini gözləyən məsələlərlə bağlı bu 6 dövlət birgə fəaliyyət göstərsin. Bir sözlə, region problemlərini region dövlətləri özləri həll etsin. Yəni, regiondan kənar oyunçuların bu prosesə müdaxiləsinə imkan verilməsin. Bəs bu formatın iştirakçısı olan Ermənistan, qərbi müdaxiləsi olmadan bölgə ölkəsi kimi azad siyasət yürüdə biləcəkmi? Ümumilikdə 3+3 formatı regiona nə qazandıracaq? Tehran Orucoğlu siyasi ekspertlərlə birgə mövzu ətrafında müzakirələr aparıb, gəlin izləyək. Azərbaycan Prezidenti İlham Əliyevin təşəbbüskarı olduğu 3+3 platforması Rusiya-Ukrayna müharibəsi ilə yanaşı, yaxın şərqdə baş verən proseslər fonunda region ölkələrinin təhlükəsizliyi baxımından önəmini bir daha təsdiq etmiş oldu. Söhbət bölgədə sabitlik, sülh, iqtisadi inkişafı hesablanan uzaq görən xarici siyasətdən gedir. Layihə həm də Azərbaycan və Ermənistan arasındakı münasibətlərin yaxşılaşması üçün ideal platforma hesab edilir. Həmas və İsrail münaqişəsi fonunda, regionda təhlükəsizlik məsələləri daha da aktuallaşdı və belə olacağı təqdirdə 3+3 formatında görüşün keçirilməsi görürsüzlük baş tutdu. Özü də xaricilər nazirləri səviyyəsində. Gürcüstanın burada iştirak etməməsi müəyyən dərəcədə arzu olunan deyildi. İstənilən an Gürcüstana da bu layihələrə Azərbaycan qata biləcəkdi. Burada mən düşünürəm ki, ciddi bir problem olma ehtimalı yoxdur. Əgər bu 6 ölkə öz mübahisələrini uğurla həll edə bilsələr və ya ən azı onları məsuliyyətlə idarə edə bilsələr, onda onların hamısı qaçılmaz olaraq formalaşmaqda olan çox qütüblü dünya nizamında daha mühüm rol oynayacaqlar. Bu nəticə davam edən qlobal sistemli keçid dövründə qərb hegemonluğunun aşınmasını sürətləndirəcək. Lakin hələ də həmin blokun bəzi aktorları bu nəcib məqsədi sabotaj etməkdə kinli maraqlarla çıxış etməkdədir. 3+3 formatlı regional əməkdaşlıq platformasının formalaşdırılması Cənubi Qafqaza və qruplaşmada iştirak edən digər ölkələrin daxili işlərinə qarışmaq istəyən qüvvələrin əngəllənməsini hesablanıb. Bu platformanı həm də vahid güc sistemi kimi də xarakterizə etmək olar. Əsas mahiyyət bundan ibarətdir ki, regiondan uzaqda yerləşən və regiona müdaxilə etmək istəyən qüvvələrin fəaliyyətləri neytrallaşdırılsın. Burada hansısa hərbi iştirakı, siyasi proseslərə müdaxiləsi, diplomatik həmlələri minimallaşdırılsın. 3+3 formatı indi daha çox aktuallıq qazanmağa başlayıb. Qərbin və digər qüvvələrin moderatorluq statusu adı altında proseslərin həllinə hər hansı bir töhfə verə bilməməsidir. Bütün bu dırnaqarası nəticələr həm də onu göstərir ki, artıq regionun problemləri məsələ region ölkələrinin dəstəyi ilə həllini tapmalıdır. Elə rusiyalı politoloqlar da hesab edir ki, hər gün Ukrayna-Rusiya savaşında iqtisadi çətinliklər və sanksiyalarla qarşılaşan Moskva üçün altılı platforma nəfəsli rolunu oynayır. Deyərdim ki, 3+3 platforması Gürcüstan və Rusiya arasında münasibətlərin normalaşdırılması və iki ölkə arasında iqtisadi inkişafın yaxşılaşdırılmasına da kömək edəcək. Həmçinin siyasi sabitləşmə mümkün ola bilər. Qarabağ müharibəsindən sonra proseslərin daha yaxşı olması üçün iqtisadi əlaqələr vacibdir. Düşünürəm ki, layihənin reallaşması həm də sülhə xidmət edir. 3+3 platforması hələ də aktualdır və bütün layihə iştirakçıları üçün obyektiv olaraq faydalıdır. Bununla belə, bunu regiondakı maraqlarına təhlükə hesab edən xarici qüvvələr var. Bu, Fransa, bütövlükdə Avropa Birliyi və təbii ki, Amerika Birləşmiş Ştatlarıdır. Vaşinqtonda bildiyiniz kimi alyansların və koalisiyaların yaradılmasına həmişə qarşı çıxırlar, əgər onlar Ağ Evin təşəbbüsü və ya təsdiqi və nəzarəti altında deyilsə.
Layihənin reallaşması həm də regional kommunikasiya xətti olan Zəngəzur dəhlizinin açılması üçün zəmin yaradır. 3 üstəgəl-3 platformasının işləmə mexanizminə nəzər saldıqda Zəngəzur dəhlizinin vacibliyini daha yaxşı anlamaq mümkündür. Türkiyənin və Rusiyanın da istəyi Zəngəzur dəhlizinin ən qısa zamanda işə düşməsidir. Mən ümid edirəm ki, Ermənistan və Azərbaycan arasında sülh anlaşması imzalanacağı təqdirdə yaxın gələcəkdə biz kömürlük rüsumlarında vahid və daha münasib tariflərin əldə edilməsinə nail ola biləcəyik ki, bu da nəticə itibarilə Ermənistanı məcbur edəcək ki, məhz Zəngəzur koridorunu ən qısa zamanda istifadəyə verməsinə onlar da öz töhfələrini versinlər. Platformadakı ölkələrin ikinci görüşündən də imtina edən Gürcüstan-Rusiya faktoru səbəbindən 3 üstəgəl üçün iştirakçısı olmaq istəmir. Belə olduğu təqdirdə 3 üstəgəl 2 formatında iqtisadi birlik işini davam etdirə bilərmi? Rusiyanın özünə məxsus səbəbləri vardır. Rusiya ilə işğal faktorundan qaldırılmayacaq bu platformada iştirakı imkan edilir. Lakin maraqlıdır ki, Gürcüstanın maraqlarını 3 üstəgəl 3 platformasının iştirakçıları yaxşı bilirlər və Cənubi Qafqazda xüsusilə Azərbaycan və Ermənistan arasında normallaşma prosesində Gürcüstan öz vasitəçilik xidmətlərini təklif edir. Məhz bu formatda regionun problemlərinin müəyyən qisminin yaxın perspektivdə həllini tapması, Azərbaycan ilə Ermənistan arasında diplomatik münasibətlərin yarana bilmə ehtimalı və digər dividend qazandıracaq layihələrin işləyinin təmin olunması Gürcüstana bir nümunə yarada bilər və Gürcüstan digər problemləri kənara qoyaraq məhz bu formatda ilə həmin problemlərin də həllinə nail olmağa təşəbbüs göstərə bilər. Siyasətçilər hesab edirlər ki, Gürcüstanın platformaya qatılıb-qatılmayacağından asılı olmayaraq 3+3 formatına ən böyük zərbəni Ermənistan vurur. Maraqlısı da odur ki, haylar həm iqtisadi birlikdə yer almaq istəyir, həm də havadarlarının regiona müdaxiləsinə icazə verirlər. Bu 3+3 formatında əsas təhlükə Ermənistandır. Bilirsiniz ki, Ermənistan həm 3+3 formatında aktiv iştirak edir, eyni zamanda riyakarlıq nümayiş etdirərək Müdafiə Nazirliyi səviyyəsində Fransada silah tədarükü ilə, silah almaq məqsədi ilə anlaşma imzalayır. Yəni bu da istər-istəməz region təhlükəsizliyinə bir təhdid kimi dəyərləndirilməlidir. Məsələn, Paşinyan bundan istifadə edir. O, Azərbaycan və Türkiyə ilə problemlərini rəngli inqilab və yaxud dövlət çevrilişli nəticəsində həll etməmək üçün Fransa və Amerika Birləşmiş Ştatlarından dəstək alır. Mənzərə isə budur ki, Fransa və ABŞ də yaranmış vəziyyətdən istifadə edə bilir. Xatırlayırıq ki, əvvəlcə Tiflis ilə Moskva arasında çətinliklər mani idi. Onlar həll edilə bilər. Eləcə də Bakı ilə Tehran arasında müəyyən gərginlik. Lakin indi İran yaxın şərqdə böyük müharibəyə cəlb oluna bilər. Lakin bütün çətinliklərə baxmayaraq, altılı platform aktuallığını qorumaqdadır. Reallıq bundan ibarətdir ki, Azərbaycan liderinin təşəbbüsü ilə reallaşan layihə həm də zərurətin ideologiyasıdır. Elə bu səbəbdən də layihədə iştirakçı kimi təsdiqlənən 6 ölkə üçün qapı açıqdır. 2+2 və ya 3+2 olmasından asılı olmayaraq, platformada iştirak edən ölkələr sadəcə qazanc əldə edəcəklər. Türkiyədə reallaşacaq növbəti görüşdə platformanın tam tərkibinin formalaşdırılması ilə bağlı qaranlıq qalan suallara da aydınlıq gətiriləcək. Tehran Orcuoğlu, xüsusi olaraq diqqət efir üçün. Bakının günü gündən ağırlaşan yükü. Əgər orada 50 nəfər yaşayırdısa, təbii ki, 300-400 nəfər gəlib yaşamalı olur. Çox mərtəbəli binaları niyə şəhərin mərkəzində tikirlər? Sən istəyirsən masazırda tik, istəyirsən sahil metrosunun yanında tik, onsuz da xərci neynədir? İnsan həyatını qaraldan ağ ölüm. Bu məndə elə bir hal hissi yaradılmışdı ki, yəni sən bunlardan ayrılsan, yaşaya bilməyəcəksən. Narkoloji xəstələr bu bəladan necə qurtula bilərlər? Artıq müalicə mərkəzini tərk etmək istəyirlər. Bölgələrin bitməyən problemləri. Çıx yağmur, yazı yaza bilmirlər, televizora baxa bilmirlər. Yox, marşrut yoxdur. Samuxun Sərkar kəndinin çətinlikləri nə zaman asanlaşacaq? İstəyərik ki, həll olunsun, işıqlarımız keçməsin, daimi yansın. Bəli, əziz tamaşaçılar, 3+3 əməkdaşlıq formatı regionun inkişafına öz faydalarını tezliklə göstərəcək. Son zamanlar Bakının inkişaf mexanizmi ciddi suallar və narahatlıq doğurur. Günü-gündən böyüyən şəhərin mərkəzi hissəsinə düşən yük də günü-gündən artır. Hətta bir müddət əvvəl şəhər mərkəzində yeni binaların tikintisinin qadağan olunması da təklif olunurdu, amma bu da elə müzakirə olaraq qaldı. İndi də şəhərin mərkəzi hissələrində yenə də çox mərtəbəli binaların inşa edildiyini görürük. Nəyə görə binaların tikintisi şəhərdən kənarda aparılmır?
yeni yaşayış masivlərinin salınması, mərkəzdəki sıxlığı azaltmaqla yanaşı, həm də Bakı ətrafındakı ərazilərin inkişafına təkan vermiş olmazmı? Ümumilikdə, paytaxtın planlı şəkildə böyüməsinə və düzgün genişlənməsinə necə nail olmaq mümkündür? Mürvət Zalikoğlu mövzunu dərindən araşdırıb, gəlin baxaq. Artan avtomobillər, yeni tikilən göydələnlər və hər ötən gün biraz da daralan, hərəkətin az qala mümkünsüz olduğu yollar. Bəli, şəhərin mərkəzi son illər çox yüklənib. Bəzən insan şəhərin bu başından öz evinə getmək üçün buradan başqa bir rayona gidib çıxa bilərsən, amma evinə çıxa bilmirsən. Bəlkə də mən, məsələn, maşında öz avtomobilimdə hansısa bir işi yerinə yetirə bilərəm, hansısa bir problemi həll edə bilərəm, nəsə orada bir yemək də yiyə bilərəm. Yəni artıq insan maşının içərisini bir ev kimi düşünməli olur. Çünki bəzən 2 saat yolda qalmalı olursan. Bugün şəhərin bu həddə yüklənməsində səbəblər çoxdur təbii ki, amma əsas səbəblərdən biri şəhər mərkəzində tikilən göydələnlərdir. Xüsusən az mərtəbəli binalar sökülür, yerində yeni çox mərtəbəli binalar tikilir ki, bu da şəhəri biraz da yükləyir. Burada köhnə binalardır, yataqxana var 2 dənə. Bunlar sökülecek, yerində yeni müasir tipli binalar dikiləcək. 12-14 mərtəbə, hətta 5 mərtəbə binalar da olacaq. 7 dənə blok dikiləcək. Bugün sökülən hər 5 mərtəbənin yerindən 15-20 mərtəbəli binalar dikintisi, köhnə binaları, qəzalı binaları şəhərdə təmizləsə də, başqa bir tərəfdən isə Bakıda ciddi sıxlığa gətirib çıxarır. Əgər orada 50 nəfər yaşayırdısa, təbii ki 300-400 nəfər gəlib yaşamalı olur. Bax bu özü böyük yükdür. Səhər-səhər burada belə bir bastırıq olur ki, insan yeriyə bilmir burada, hərəkət edə bilmir. Bax belə bir vəziyyət yaranır. 654 mənzildir, 4 binada. Yolun altında. O 654 mənzilin 300-ü maşını olacaq. O maşını harada saxlamalıdır? Bir binanın ayrıla biləcək sahədə bina tikib adamlar. Binanın tikinti altı sahəsi 1000 kvadratdırsa, sahibkar gəlib icra başçısı ilə danışıb ki, bu ərazidə mənə bir 10 sot yer ayır. O da baxıb ki, filan binaların arasında bir 10 sot yer var. Bir sərəncam verib, o da gedib başlayıb orada binanı tikib. Bakının ən son baş planı 1986-cı ildə hazırlanıb ki, həmin ildə də tikilən bütün köhnə çox mənzilli yaşayış binaları, avtomobil yolları, səkilər və digər inzibati binalar o illərdə və təqribi 20 illik planlama ilə hesablanmışdır ki, gələcəkdə əhalinin sayı artsa da avtomobil yollarına və digər infrastruktura zərər verməsin. Günü gündən yüngülləşmə yoxdur, daha da ağırlaşacaq. Demək ki, şəhəri boşaltmaq lazımdır. Bura Bakının cənub çıxışıdır. Paytaxtın Qaradağ rayonunun ərazisi şəhər mərkəzindən 15-20 kilometrli məsafədir bura. Amma ərazi bomboşdur. İkinci şirkətləri bugün bu ərazilərə maraq göstərmirlər. Bakının daha gözəl hissələri, Bakının əks tərəfinə, yəni ələt istiqamətində tikilərsə, bu həm görünüş panorama baxımından birbaşa dəniz kənarı ərazilərə düşür, həmçinin rayon yollarının üzərində olmuş olur, başqa bir tərəfdən şəhərdəki sıxlıqları aradan qaldırmış olur. Azad iqtisadi zona deyirik də o ərazilərə. Hökumət belə bir iqtisadi zona təklif edir, sahibkarları da ora çağırır. Amma maraq o səviyyədə deyil. Şəhərdən kənarda olan torpaqların iş adamlarına verilməsi ki, onlar torpaqların əldə olunmasına xərc çəkməsinlər, ya az xərc çəksinlər və orada daha ucuz qiymətə evlər tikə bilsinlər. Təbii ki, vətəndaşlar həmin yerlərdə gidib yaşamaq istəyəcəklər. Birinci növbədə tədris ocaqlarının Bakının mərkəzindən B zonasına deyək ki, köçülməsi. Yüz minlərlə tələbələrin özünün nəqliyyatdan istifadə eləməsi Bakıda sıxlığın yaranmasını boşaldacaqsa, ikinci tərəfdən, ikinci ərazidə olan bu zolaqda tikililərin inkişaf etdirilməsi etapı başlayır. Sahibkarların əksəriyyətinin söylədiyi fikir bundan ibarətdir ki, sən istəyirsən masazırda tik, istəyirsən sahil metrosunun yanında tik, onsuz da xərcin eynidir. Tikintiyə çəkilən xərcdən gedir söhbət. Burada fərq torpağın alınmasında və mənzilin satılmasında. Həmin yerlərdə də şəhər tipli qəsəbələr salına bilər, 15-20 binadan ibarət evlər tikilsə də, təbii ki, insanların yaşadığına görə də orada məktəb də və s. da açılacaq və iş adamları da oraya axınacaq, orada restoran da açılacaq, orada mol da açılacaq, orada başqa infrastrukturlar da yaradılacaq.
Reportajda deyilən sözlər, səslənən fikirlər, təkliflər və gəlinən nəticə budur ki, mümkündür. Şəhərin mərkəzini genişləndirmək, şəhər ətrafında yeni binalar dikmək olar. Yetər ki, maraq və istək olsun. Və bu maraq və istək həm vətəndaşda olmalıdır, həm sahibkarda olmalıdır, həm də bu işə məsul aidiyyəti qurumlarda. Hələlik isə şəhərin mərkəzindən sizinlə biz idi. Jurnalist Mürvət Zalikoğlu və operatorum Kənan Məmmədov. Xüsusi olaraq diqqət efir üçün. İnsan həyatını qaraldan ağ ölüm. Bu məndə elə bir hal hissi yaradılmışdı ki, sən bunlardan ayrılsan, yaşaya bilməyəcəksən. Narkoloji xəstələr bu bəladan necə qurtula bilərlər? Artıq müalicə mərkəzini tərk etmək istəyirlər. Bölgələrin bitməyən problemləri. Sıx yağmur, yazı yaza bilmirlər, televizora baxa bilmirlər. Yox, marşrut yoxdur. Samuxun Sərkar kəndinin çətinlikləri nə zaman asanlaşacaq? İstəyərik ki, həll olunsun, işıqlarımız keçməsin, daimi yansın. Təəssüflər olsun ki, bugün narkomaniya dövrün bəlasına çevrilib. Ağ ölüm qara fəsadları ilə dünyanın hər tərəfinə doğru sürətlə irəliləyir. Ürək ağrıdan halsa odur ki, narkotik maddə istifadəçiləri arasında gənclərimiz üstünlük təşkil edir. Hazırda ölkəmizdə 35 mindən çox narkoloji xəstə qeydiyyatındadır. Qeydiyyatda alınmayanlar isə təbii ki, bundan qat-qat çoxdur. Onların çox az hissəsi müalicə üçün müraciət etmə cəsarətini özündə tapa bilir. Bəs görəsən, həmin şəxslərə lazımi şəkildə köməkli edilirmi? Reabilitasiya mərkəzlərində bir xəstənin müalicəsi neçəyə başa gəlir? Nə qədər zaman lazımdır ki, narkomanların müalicəsi müsbət effekt versin? Ümumilikdə, bu bəlaya düşən olan xəstələrlə aparılan müalicə metodu qənaət bəxşdirmi? Əməkdaşımız Aytəkin Cəlali bütün bu suallara cavab tapmağa çalışıb. Gəlin görək, nə dərəcədə nail olur. Narkotika mənim başlamağım, mən bildiyiniz kimi toynikan adamıyam, ziyafətlərdə iştirak edirəm. Ziyafətlərdən başladı. Bir imkanlı insanların çevrəsinə düşdüm. Müləşdirici istifadə edilmə başladım, sonra yavaş-yavaş tədqiqizən getdikcə bu hallar çevrildi yavaş-yavaş ağırlaşmağa. Bu sözləri meyxana aləmində tanınmış şair 45 yaşlı Asif Mərdəkanlı deyir. Bugün isə o 12 ildir ki, narkotiklə mübarizə aparır. Elə indi də Uğur Yolu Reabilitasiya Mərkəzində 4 aydır ki, müalicə alır. Tutulmuşam, təzəçəkmə müəssisəsinə gedmişəm. 2 il bir olur, bir getdi, bir olur. O vaxt ərzində yəni, istifadə edilməyəcək. Pul çoxaldıqca, yəni çevrə çoxaldıqca bu hallar yavaş-yavaş başladı yenə çoxalmağa, yenə artmağa. Narkoloq Anar Abbasovun sözlərinə görə belə şəxslər maddə istifadə edən zaman heç nəyi düşünmürlər. Öz ailələrini belə görməzdən gəlirlər. Öz övladı hansıdır, narkotik maddədən asılıdır. Validin özü də öz övladından asılıdır. İnsan keçir manipulyativ hansısa bir addımlara, o manipulyasiyayla yenidən özdə olmalarını başlayır manipulyasiya eləməyə. Son statistikaya görə ölkədə 35.097 şəxs narkoloji xəstə kimi qeydiyyatdadır. Onlardan 310 nəfər Respublika Narkoloji Mərkəzində müalicə edilir. İmumilikdə isə bu mərkəzdə 350 narkoloji xəstəni yerləşdirmək mümkündür. Müraciət edən xəstələr arasında daha çox eyni zamanda bir neçə narkotik maddə qəbul edən şəxslər daha üstünlük təşkil edir. Yəni ki, bir növ polinarkomaniya diaqnozu gedir. Narkoloji mərkəzdə narkotik maddələr qəbulu ilə bağlı xəstələr müalicə almır. Burada bir növ qarışıq xəstələr var ki, hansı ki onlar asılıqdan müalicə alırlar. Yəni, bura sırf içkidən, müəyyən psixotrop dərmanlardan və başqa asılıqlar olan şəxslər müraciət edirlər. Narkoloq Zamin Əliyev deyir ki, narkotik aludəçiliyindən qurtulmaq istəyən şəxslərə mərhələli şəkildə müalicə üsulu tətbiq edilir. Burada xəstənin iradəsindən də çox şey asılıdır. Əks təqdirdə sağaldıqlarını zənn edənlər yenidən narkotikə qurşana bilərlər. Mərkəzə müraciət edən xəstələr 2-3 həftə müddətində fiziki asılıq əlamətləri ortadan götürüldükdən sonra bir sağalıb deyə bir fikrə düşürlər və artıq müalicə mərkəzini tərk etmək istəyirlər. Lakin bu yanlış fikirdir, çünki fiziki asılıq əlamətləri azaldıqca psixoloji asılıq mərhələsi daha ciddi bir problemə çevrilir və bu halda şəxs yenidən narkotik maddə qəbul etmək arzusuna düşür. Narkotika yox, bu söz elə-belə bu cür deyilməyib. Narkotik istifadəsini hər kəs dayandıra bilər, hər kəs uzun müddət ondan istifadə etməyə bilər. Amma gerçəkdən sağalan insanlar isə həqiqətən də narkotika yox deyə bilən insanlardır. Ən böyük yanlışlardan biridir, mənim istəyim bitməyəcək.
Bizim burada bilmeli olduğumuz bir şey var. Bizim hedefimiz maddeye karşı isteği bitirmek değil. Daha da önemlisi var. Yok demeye için sebebi var mı insanın? Çünkü isteyebilir ama sebebi var mı? Ve sebebi olmayan bir insan da tabii ki yok diyebilmez. Bəs insanlar hansı sebepten narkotik maddeye meyillenirler? Genetik faktörler hansı ki rol oynayabilir. Müəyyən xəstəlik qrupları var ki, məsəl üçün nevrotik pozuntusu olan şəxslər daha çox maddəyə meyilli olur. Bir çox faktorlar var ki, onların özü sırf insanın asılı olmağına yönəldən amillərdən biridir. Bəzi maddələrdə var ki, təbii mənşəli hesab olunur. Ancaq unutmaq olmaz ki, bu cür preaparatların istifadəsi də olduqca təhlükəlidir. Psixoaktiv maddələr bəzən bilmədən insanlar istifadə edə bilirlər. Ancaq onun nə olacaq, fəsadları nələr ola bilər, bu haqda çox məlumatsızlar. Məsələn, çox cəmiyyət arasında çox bilinən bir söz var ki, məsələn, bitkidir nə olacaq? Təbii bitkidir, Allahın yaratdığı təbii bitkidir, buradan bir şey olmaz. Halbuki ən böyük yanlış düşüncə də buradan başlayır. Yəni. Mütəxəssislərin dediklərinə görə narkomanlar əksər vaxt maddə asılılığı olmayan şəxsləri qəbul etmirlər. Bu da o deməkdir ki, əgər evdə və ya yaxın ətrafınızda narkotik istifadəçisi varsa, digərlərinin də qəbul etməsi üçün zəmin yaranacaq. Bəziləri dostu tərəfindən heç bir məlumatı olmadan yönləndirilibdir. Bəziləri, məsələn, xanım pasiyentlərimizdə rastlaşdığımız olub ki, ailə qurub, amma yoldaşının maddə asılısı olduğunu bilmədiyinə görə. Amma sonradan yoldaşı bunu bu və ya digər formada birbaşa və yaxud dolayı yolla maddə istifadəsinə yönləndirib. Bir də gəlsin yarışmalarımda, özə iştirakində o zaman maşın bağışlamışdılar. Mən o maşınları birini söktüm, sattım, birini əzdim, sattım. Düşünmürdüm, ağrı gələn əmində fikirləşirdim ki, yəni ki, mən bununla bugün bu işimi görə bilərəm. Narkolog Ramin Allahverdiyev qeyd edir ki, narkotik aludəçisini günahlandıraraq onu pis insan kimi qələmə vermək doğru yanaşma deyil. Həmin adamları narkotikdən asılı, xroniki beyin xəstəliyindən əziyyət çəkən şəxslər kimi adlandırsaq, müalicəyə cəlb olunmaları da bir o qədər asan olar. Burada asılılıq bəzi insanlar tərəfindən iradəsizlik, gücsüzlük, əxlaqi dəyişim, cinayi davranış kimi dəyərləndirilir. Ona görə də burada əsas günahlandırma və mühakimə və yaxud müqayisədən istifadə edirik. Bu da müalicənin gedişatına mənfi təsirini göstərir və effekti azaldır. Onu da bildirək ki, bəzi hərəkətləri aktivləşdirən və ya əksinə sakitləşdirən içkilər belə psixoaktiv maddələr sırasına daxildir. Psixostimulyatorlardır, opioidlərdir, depressantlardır, hallüsinogenlərdir, alkoqoldur, kannabioidlərdir, hətta DSM 4-dən DSM 5-ə keçəndə kofein, gündəlik kofein, istifadə elədiyimiz kofein belə psixoaktiv maddələrin siyasına daxil edildi. Hazırda ən çox yayılan sintetik tərkibli narkotik maddələrdir. Hansı ki, ondan istifadə edənlərin həm emosiyaları, həm də fiziki davranışları qəribə olur. İnkarlar edirdim. İnkar etiraflar eləməkdən qorxurdum. Ay anam, məndə bu hal baş verir. Ay atam, məndə bu bir. Ay kontis, məndə bu bir. Amma yenə nəyə götürəm söz? Yenə ondan çevrədən ayrılmağa qorxurdum. Nəyə görə qorxurdum? Ona görə qorxurdum ki, narkotik məndə asılılıq məndə elə bir hal hiss yaradılmışdı ki, yəni sən bunlardan ayrılsan, yaşaya bilməyəcəksən. Müsahibi Masif Mərdəkanlı deyir ki, artıq o həddə çatmışdım ki, narkotiki ailəmin qarşısında qəbul edirdim. Müalicəyə ilk başladığı günlərdə çox ağrıları olub. Reabilitasiya mərkəzindən qaçmaq belə istəyib. Ancaq indi daha yaxşı olduğunu, müalicənin bitməyinə 2 ay qaldığını deyir. Mən 45 yaşım var, müharibə qutarıb 45-də. Mən öz narkotiklə müharibəmi 45-də dondururam. Özüm də cana dolmuşam. Doğrudan da insan mənəviyyatı üzrində qayıtdıqda düşünürsən ki, bəs eləyə yetər. Təəssüflər olsun ki, son zamanlar narkotikdən istifadə edənlər arasında yeniyetmələrin sayı da az deyil. Valideynlər yaxşı olardı ki, xüsusilə də yeniyetməlik dövründə uşaqlarına nəzarəti gücləndirsinlər. Dost çevrəsində müəyyən bir dəyişikliklər olur. Əvvəl görüşdükləri, əvvəl münasibətdə olduqları insanlardan uzaqlaşırlar və onlar üçün komfortluq yaradan insanlara daha çox meyillənirlər. Əmək fəaliyyətində problemlər meydana çıxır, dərs prosesində ləngimələr olur, davamiyyətdə problemlər ortaya çıxır və s. bu sosial problemlər özün göstərir. Ona görə də valideynlər övladlarının davranışlarında hər hansı bir dəyişikliklər hiss edərlərsə, bunu gizlətmədən dərhal mütəxəssisə bildirməlidirlər. Aytəkin Cəlali, Turan Ədalət, xüsusi olaraq Diqqət Efir üçün.
bölgelerin bitmeyen problemleri. Sıx yağmur, yazı yaza bilmirlər, televizora baxa bilmirlər. Yox, marşrut yoxdur. Samuxun Sərkar kəndinin çətinlikləri nə zaman asanlaşacaq? İstəyərik ki, həll olunsun, işıqlarımız keçməsin, daimi yansın. Əziz tamaşaçılar, Diqqət Efir komandası bölgələrdəki sosial çətinlikləri də diqqətdən kənarda qoymur. Samux rayonunun Sərkar kəndi də bir sıra sosial problemlərin həllini gözləyir. Düzdür, bu kənddə əhalinin sosial-iqtisadi rifahının yaxşılaşdırılması üçün dövlət tərəfindən bir xeyli işlər görülüb. Yeni sosial obyektlər istifadəyə verilib, amma təəssüflər olsun ki, kənddə hələ də işıq problemi, nəqliyyat problemi qalmaqdadır. Bu da kənd sakinlərinin rayon mərkəzinə gediş-gəlişində müəyyən çətinliklər yaradır. Əməkdaşımız Aqil Uluxanlı əraziyə yollanaraq problemin səbəbləri və həll yolları ilə elə yerindəcə tanış olub izləyək. Samux rayonu Sərkar kəndindəyik. Görək, kənddə həyat necə keçir? İnsanlar nədən razı, nədən narazıdırlar? Uşaqlıq illərim bu kənddə keçir. 1993-cü ildə Kəlbəcər Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal olunanda ailəmlə birlikdə Samuğun Sərkar kəndinə pənah gətirdi. Ona görə də bu kəndin keçmişinin mən də şahid olmuşam. İrəlilədiyimiz yolun sağı və solunu bir vaxtlar üzüm bağları bəziyərdi. Yol boyunca düzülən çinar və söyüd ağacları insanları yayda istidən, qışda isə soyuqdan, küləkdən qoruyardı. Sakinlərin əksəriyyəti o vaxtlar kənddə fəaliyyət göstərən şarab zavodunda işləyərdi. İndi isə nə zavod var, nə də ki, üzüm bağları. Mənim üçün əsasən təhsil aldığım Sərkar kənd orta məktəbini görmək çox maraqlı idi. Amma məktəbi gördüyümdə gözlərimə inana bilmədim. 2019-cu ildə Sərkar kəndində olan orta məktəb tamamilə dağıdıldı. Yəni, buna səbəb onun köhnə və yararsız olmasıdır. Bir il ərzində Heydər Əliyev Fondu tərəfindən müasir orta məktəb şagirdlərin istifadəsinə verildi. ...1993-cü ildə mən də bu məktəbdə birinci sinifdə oxumuşam. Fərqli olaraq bu sinif otaqları soyuq, odun, neft yoxlu bir otaqları idi. Amma indi uşaqlar işıqlı, hər cür şəraiti olan sinifdə təhsil alırlar. Məktəbi əvvəl necə xatırlayırsan? Bax, birinci sinifdə necə idi bura? Bura çox pis vəziyyətdə idi. Buralar isti döyüldü, partalar pis idi. Partalar pis idi, hər şey pis idi. İndi hər yer gözəlləşir. Bu məktəbdə hər cür şərait var. Müəllimlərimiz yaxşıdır, dərslərimiz yaxşı keçirlər. Bütün uşaqlar geniş siniflərdə, işıqlı otaqlarda. Biz, məsələn, qış fəslində palto ilə, şalla gəzirik. Amma indi, məsələn, hamımız qol gödəkdə çox qəşəng, çox gözəl. Bizə şərait yaradıb ki, biz burada dəstəyəcək. Bizi kimi müəllimlərə göstərdiyi etimada görə çox sağ olsunlar. Şagirdlərimiz əziyyət çəkirdi, eyni zamanda müəllimlərimiz də o cümlədə. Və sağ olsun ki, Heydər Əliyev Fondu bizim səsimizə səs verdi və bizə 2020-ci il sentyabr ayında bu gözəl məktəbi, müasir tipli gözəl məktəbi bizə tikib təhvil verdilər və biz çox şad olduq. Sərkar kənd orta məktəbinin direktor müavini Kəmalə İskəndərova deyir ki, məktəbin şəraitsiz vaxtlarında bir çox valideynlər övladlarını bu məktəbdən çıxardı. Şəraitsiz olan məktəbdə kim təhsil almaq istəyər ki? Əlbəttə ki, şəraiti olan məktəblərə çıxıb gedirdilər şagirdlərimiz. Ancaq indi müasir tipli məktəbimiz təhvil veriləndən sonra qıraq kəndlərə gedən, başqa şəhər, hətta şəhər məktəbinə gedən şagirdlərimiz belə geri qayıdaraq öz məktəbimizdə təhsil alırlar. Sərkar kəndində Heydər Əliyev Fondu tərəfindən tikilən uşaq bağçası. Artıq kənd sakinləri öz uşaqlarını bax bu bağçaya tam arxayınlıqla həval edirlər. 2020-ci ildə Heydər Əliyev Fondu tərəfindən bağçamız sökülüb, yerində təzə bina ilə təmin olunubdur. Biz buna görə Heydər Əliyev Fonduna, Prezidentimiz İlham Əliyevə, Heydər Əliyev Fondunun Prezidenti Mehriban xanım Əliyevəyə, Anar müəllimə, İdrası direktor Anar müəllim özlərinin minnətdarlığımızı bildiririk. Bizim kənd üçün gözəl şərait yaradıb. Uşaq bağçası 100 yerlik nəzərdə tutulub. Ancaq hazırda burada 35 uşaq 2 qrupda təhsil alır. Yəqin ki, nəzərdə tutulduğu kimi.
100 uşaq bağçada təlim tərbiyə ala biləcək. Sərçarda qəzalı vəziyyətdə olan musiqi məktəbinin də möhtəşəm binaya çevrilməsi kənd sakinlərinin sevincinə səbəb olub. İndi bu məktəbə hətta Gəncədən də musiqi təhsili almağa gələn şagirdlər var. Heydər Əliyev fondu tərəfindən inşa olunmuş bu bina doğrudan da çox, dediyiniz kimi, çox əzəmətlidir. Hər bir şəraitlə təmin olunmuşuq. Bütün siniflərdə musiqi alətləri, hər bir şərait var. Samıx rayonu üçün çox qürur verici bir hadisə idi ki, prezidentimiz məktəbi açdı. Bizdə indi 300-ə yaxın şagird təhsil alır. Şagirdlərimiz bütün ixtisaslar məktəbdə demək olar ki, var. Kəndin ağsaqqallarından olan Təhmasib Əliyev deyir ki, görülən işlər sakinlər tərəfindən yüksək qiymətləndirilir. Hazırda isə kənd əhlinin daha bir istəyi də var. Bu gün əhali Sərçar kəndində demək olar ki, 6000-dən çox əhali var. Bu günləri bu əhali ancaq kənd təsərrüfatı ilə məşğuldur. Çox yaxşı olar ki, kəndimizdə texniki peşə məktəbi açılsın. Xahiş edirəm aidiyyatlı orqanlardan kəndimizin cavanları gələcəkdə yaxşı, yüksək səviyyədə müasir Azərbaycana cavab vermək üçün peşə təhsilinə layiq olsunlar. Ona görə də kəndimizdə yeni peşə məktəbinin açılmasına köməklik göstərsinlər. Sakinlər ilə ünsiyyət zamanı bəlli oldu ki, kənddə hələ də həllini tapmayan bir sıra problemlər qalmaqdadır. Kənd sakinlərini narahat salan səbəblərdən biri də işıqların küləkdə, soyuqda, hətta istidə belə vaxtaşırı kəsilməsidir. Önədən çəkildiyinə görə külək əsəndə o bir-birinə dəyəndə karotku verir, işıqlar keçir. Qısa qapanma. Qısa qapanma, bəli. Deyərik ki, həll olunsun, işıqlarımız keçməsin, daimi yansın. Uşaqlarımız məktəbə gedir, gələndə işıq keçir, nəsə axşam tərəfi işıq yağmur, yazı yaza bilmirlər, televizora baxa bilmirlər. Sakinlərin şikayəti əsasında məsələ ilə bağlı Azərişıq Açıq Səhmdar Cəmiyyəti ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, mövcud problem qısa vaxt ərzində aradan qaldırılacaq. Digər bir problem isə kənd sakinlərinin rayon mərkəzinə birbaşa gedib gələ bilməməsidir. Çünki buradan mərkəzə aparan sərnişin avtobusları yoxdur. Nəzərə alsaq ki, əsas xəstəxana, icra hakimiyyəti və digər qurumlar rayon mərkəzində yerləşir. Buradan rayon mərkəzinə avtobus işləyir, yəni marşrut varmı? Yox, marşrut yoxdur bircə rayon mərkəzinə. O da düzəlsə yaxşı olar. Niyə yoxdur? Nə əcəb yoxdur? Bilmirəm, lap köhnədən olub, sonradan olmayıb. Bizim burada çətinliyimiz ona ibarətdir ki, Samıq rayonuna getməyə xəstəxanamız uzaqdadır. Çətinlik çəkirik, şəhərə gərək gedək, şəhərdən Nabağalıya gedək. Rayonun mərkəzi, Samuğa. Rayonun mərkəzinə, xəstəxanaya, rayona marşrut xəttimiz yoxdur. Xahiş edirik ki, bizə marşrut xətti açılsın. Samuq rayon icra hakimiyyətinin nümayəndəsi Rövşən Qurbanov bildirdi ki, hazırda rayon mərkəzinə səhər və axşam olmaqla gündə 2 dəfə avtobus gedir. Onun sözlərinə görə, marşrutun xəttdən mütəmadi buraxılmaması isə rentabillik baxımından, yəni sahibkarların maddi xərclərini qarşılamadığı üçün sərfəli deyil. Dövlətimiz regionlara sosial-iqtisadi inkişafına göstərdiyi diqqət və qayğı göz qabağındadır. Yaxşı olardı ki, adiyyatı qurumlar da kənd sakinlərinin sosial rifahı və rahatlığı üçün öz vəzifələrini layiqincə icra etsinlər. Mövcud problemlərin həlli istiqamətində də əsaslı işlər görsünlər. Agil Uluxanlı, Əli Paşa Əsgərov, xüsusi olaraq diqqət efir üçün. Belə, bu həftəlik bizdən bu qədər əziz izləyicilər. Çalışdıq ki, sizi maraqlandıran suallara cavab tapaq. Qaynar xəttimiz də fəaliyyət göstərməkdədir. Odur ki, 050-201-93-93 nömrəsi ilə əlaqə saxlayaraq işıqlandırmaq istədiyiniz mövzular varsa, buyurub müraciət edə bilərsiniz. Hər həftə eyni gündə bizi gözləməyi, ARV-ni isə izləməyi unutmayın. Hələlik salamat qalın.